Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Polşalı turistle İngiliz dilinde serbest danışığı ile sosyal şebekelerde gündemde olan Xınalıq Məktəblisi İbrahim Zeynalov Bakıdakı Türkiye Beynəlxalq Maarif Məktəbində ödənişsiz təhsil haqqında təklif alıb. Bu barədə trendə İbrahim'in atası Bəhmən Zeynalov məlumat verib. Bəhmən Zeynalov onu da qeyd edib ki, İbrahim təklifi müsbət qarşılayıb. Qeyd edək ki, müsait Azərbaycan və müsait İngiltərə 13 yaşlı İbrahim Zeynalov'u Böyük Britaniyaya oxumağa göndərəcək. Xatırladaq ki, İbrahim Zeynalov'un sosial şəbəkələrdə Qubanın Xınalıq kəndində Polşalı turistlə kənd haqqında maraqlı söhbəti yayılıb. İbrahim sinifdə İngiliz dili çempionu olduğunu bildirib. O, Türkiyədə oxumaq istədiyini, orada dostunun yaşadığını deyib.